Həmçinin dəyərli qardaşlarım, 56-cı deməli 56-cı namazda namaz vaxtı, yəni namaz qılarkən əgər kimsə səni salamlayırsa, o salamı namazda ikən qaytarmaq olar. Və bu da Peyğəmbər sallallahu əleyhi və səlləm unudulmuş sünnə əməllərindən. Və sahabələr rəvayət edirlər ki, Allah Rasulü namazda ikən kimsə namazı gecikirsə gəlib deyir ki, məsələn məscidə girdin, hamı deyən namazı Əs-səlamu əleykum deyirsən. Və gəlirsən, səfə qoşulursan. Yaxşı, orada olanlar necə namazı salamı qaytarırlar? Sahabələr deyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm gördü ki, namaz qılanda kimsə salam verərsə, əlinin içini, yəni ki, üstünə yuxarı qaldırar. Bu cürlə. Və yaxud da yəni bu şəkildə qaldırardı. Və yaxud da barmağı ilə Peyğəmbər sallallahu əleyhi və səlləm qaldırırdı, salırdı, yəni salamı qaytarmaq deməyən, yəni dillə yox. Əli işarəsi bu cürlə etməklə və yaxud da barmağını qaldırmaq. İnşallah siz kim görmüyübsə sonra videonu izləyib, yəni baxa bilər. Bu Peyğəmbər sallallahu əleyhi və səlləmin sünnətidir. Hansı ki, namazda ikən ona salam verildiyi zaman bu cümlədə qaytarardı.